Tanınmış müğənni, əməkdar artist Röya Ayxanın dələduzluqda təqsirləndirilən keçmiş biznes ortağı Səbinə Hüseynovanın barəsində olan məhkəmə hökmündən kassasiya şikayətinə baxılıb. Big Az Unikal Orqa istinadən xəbər verir ki, Ali Məhkəmənin hakimi Hafiz Nəsibovun sədrliyi ilə keçirilən prosesdə qərar elan edilib. Qərara görə Səbinə Hüseynovanın kassasiya şikayəti təmin edilməyib. İttiham aktına əsasən Səbinə Hüseynova vətəndaş İlqar Babayevin 86.000 dollar, başqa bir şəxsin isə külli miqdarda pulunu dələduzluq yolu ilə ələ keçirib. İstintaq dövründə onun barəsində həbs qəti imkan tədbiri seçilməyib. Amma Səbinə Hüseynova məhkəmə proseslərinə gəlmədiyi üçün 2017-ci il dekabrın 1-də Bakı Ağır Cinayətlər Məhkəməsi onu həbs edilməsini və barəsində polis tərəfindən axtarışa verilməsi barədə qərar çıxarıb. Röya Ayxanla birgə işləmiş tanınmış dizayner Səbinə Hüseynova Nəsimi rayon polis idarəsinin əməkdaşları tərəfindən tutulub və Bakı İstintaq təcridxanasına köçürülüb.